tanınmış meyxanaçı Ağamirzə başına gələn qorxunç hadisələrdən danışıb. Yenicə qız açıqlama verən meyxanaçı hətta bir neçə dəfə ölümdən döndüyünü etiraf edib. Allah qarşısında ən böyük günah sübh namazını ötürməkdir. Bir nəfər imamın yanına gəlib deyir ki, günah işləmişəm, nə eləyəm ki, bu günahdan qurtulum? İmam ona deyir ki, Allah bağışlayar, de görüm nə günahdır. Adam işlədiyi qəbahəti deyir. İmam da cavab verir ki, mən elə bildim sübh namazını ötürmüsən. İddia edib bir dəfə şeytan adamı yoldan çıxarır, namaza dura bilmirəm. O saat ürəyimə damır ki, pis hadisə baş verəcək. Həqiqətən də başıma dəhşətli iş gəlir. Bunu dəfələrlə sınamışam. Bir dəfə ağır avtomobil qəzası keçirdim, ölümdən döndüm. Buna görə çalışıram ki, nəinki sübh, ümumiyyətlə namazlarımın vaxtını ötürməyim. Buna görə də ən vacib tədbirləri, çəkilişləri belə təxirə salıram. Dünən telekanalların birindən prodüser zəng edib xahiş etdi ki, verilişə gəlin. Dedim yox, namaz vaxtıma düşür. Statın sonu.